dire ce truc. Voilà. Sen bundan cici 3 tane getirmişsin. Ha? Bundan cici 3 tane getirmişsin. Bundan da yakışsız oldu. Hayır. Hayır. Çocuğu çileceksen. Ne şuna? $80,000. Buyurun, buyurun. 2 senedir gelmiştim ne desem. Şuraya gitmiştim. Anla. Bakak. Böyle yaxşı alınır da. Sami,
çekeyim. Molodos. Şekil yakışı çekeyim. Doğru. Sana çekeyim. Vereceğim. Ben bir tane kameram var. Hı. Onu vereceğim. Çekersen üzerine gelirsin. Bir de kanal çekmiştim. Kimin? Kanal. Kanal yaktığını. Şimdi oranı çekeceğim. Orada geçen bulutlar var abi. Sen de bak, Aliz ne kadar bar vurmuş o dala. Şey, dal vurmuş o gözle de. Bu da kabağını görmüyor. Bu da neyi var sıkıp altmış ya. Düz koyun içine. Ben maşın kalktı iki teker böyle göğe. Ne demiş? Yıktım içinde bar vardı. Kaz bal. Soğuk doluydu. Ben kapını açıp hoplandım böyle. O kaldığı maşları oldu. Şeyler yıktı yol zaten. Ki bizden grat o. Maşını kaldırıp kurağı koydular. Ne demiş? 20 metre. Musibetli yol çekildi. Tersine çok tersi. Kabakta camal kırmızı. Daldı. Şey, benzin aç, şu yerini set. Kamerayı bu tarafa gelin, kameraya gelin. Siz geldiğinde burada bir küleç var. Defa 150 mi atın sen? Yoo, 200 yıl. Ben de kabağda. Kabağı kalkmıştı ki ağırmış. Kabağı görmüyordu. Dalı ağır. Thank you.
senden diye. Cihatlar gelir mi? O akşamlarda dayı pul verdiler. Cihatlar da çekilir. Çekil. Hiç kimi uşaqlar əl deyilmə balaca. Olar, müzey de olar. Ha? Mənim sənə maraqlıdır. Bu arada təyyarəni siz görürsünüz. Bir de görsən təyyarə yox, başqa cisimlər uçur. Ha, uçurlar. Gecin dəfə 4 dənə təyyarə keçib burada düz kasta düşmüş. Düz kasta düşmüş. Bir dəfə cizlər ki, kulukla nəsə pul bıraxırlar. Nə? Pul. Yüzcüklərdən nəsə elə deyirlər. Keçən el gəlmiş bir kastın yanına. Yox, onu demirəm. Ben məsələn, bir də görürsən ki, göydə nəsə durur belə. Göy qırmızı yaşıl yanır, dayanır. Olur mu hələ şey? Ha, olur. Görmüsən mi? Mən görməmişəm, cizlər. Cizlər, hə? Hə, uşaqlıdır ki, biz onun yanındayıq işte. Kışda uyanır, üç dənə şey. Ələ bilirək ki, şeydir. Neydi o? Başqa planetdən gələnlər. Hə, o şeylərə adamları nəsə qoyurlar. Nə cizlər? Qoyurlar. Hə, onu... Var mı onlardan, gelir mi onlar? Bilmiyorum, onlar götürür. Kim görür onu? Döşaklar olur diye uşaklar, hala değil. Neşen daha yaxşı sıra bilmir. Sıra bilmir yaxşı? Yoo. Düzü ucaz çıxarır. Ellerini bırakır durur. Demek ki bu sığa için bu harada kaldı, göçer değil diyor. Ha. Ha. Bizler için burada göçer değil. Sıra bilmir. Onda periodik var lan, razıdıkı. Razıdıkı olsa. Range Rover'da var razıdıkı. Bizim Leyla'nın çıxabiləri yok. Range Rover, gedir, her yere gedir. Ama bu şeyin neyinizi bilirsin. Bir de bir xınalıqlı var, Uaz'ın ruçuna çekimi kalmıştı. Yadına çıxıb. Aa, müzikantılar geldim. De. Uaz'ı var, Allah'dan. Müzikantılar. Müzikantlar haçan gelip. Bu akşam zette. Bugün akşam 10'cu çalacak, mahnı çalacaklar. Hınat da mı? Oğlan hınası olur. Kızım. Birinci oğlan da ikinci kız. Ama birinci oğlan kız da imkanlar yok da.
nazimiz var ya, köhnə maşınlar kariyerlərdə fəaliyyət. Onları görəcəm bizim məhəllədəkilər. Bizə maşınlar da başlayırlar, hamısı qırağa çəkilir. Polisdən. Polis deyək yaxınında. Bakın, atam keçəvəsiyə bağlamışdı belinə. Xəstələnmişdi, nəsə bağbanlığa gitmişdi. Nəsə iki tərdən, yerdən qızarmışdı. Bağlamışdı, polis də saxlayıb, 13 sosisi. Deyib, qardaş ilə deyib, atamam, şey ver, nə deyə, dərman nəsə deyib. Pastoşka da nədir? Atam deyib, pastoşka da belimdədir, həkimdən gəlməyir, hələ bıraxıblar. Heç kimi, heç kim. İstəyirsən, burada bizim Nivayı düz Gəncəyə gəcək, heç kim saxlasa, heç kim saxlar. Bir dəfə çox basmışdı atam. İşte. Şirvandan gələndə. Yanlarda da? Köçən dəfə var, ha. Biz bura gələndə, nənəyik. Gördü, üç də uşaq çıxdı. Düşəndə gördü, bir də uşaq. Biri qaçdı qabağa. O da qaçanda bizə yombandı. Bir şey ki, uşağa gəlir. Telefon işlətirə. Bəl kəndlərdən uşaqlar gəlir. Bəl kəndlərdə uşaqlar əlində indi qonşumu səhərlir. Kəndlərində uşaqlar əlində var, ha. Telefon, nə bilim, 3 yaş, məsələn, 6 yaşlı uşaq, kolonka. Çaycə qəşin çeynə. Çəkəndən sonra mən Bakıya yapacaqsan da, çəkici yapam, göstərəcəksin. Cəmi 3 dən var səndə? Yoxudur da? Çəkir? Həyə gəlsin. Gün içirə və baxmam. Deyə bura bax. Aa, bura nə deyir, ha? Mən də, mən də bura baxmıram. Necə pantolon seçdim? Deyim. Biraz adam çox qorxuldu. Uşaq saraydı, həmən uşaq da. Mənə versən, bu aparsın olur, həmən. Bu uşaq da qoyduğun əndi çəkir də, uşaq birdən ayağa ilişdi, deydi, çırpıldı yerə. Bir yaxı bu, orada qoyanda. Bu əldəki yaxşıdır, qoy cıvı, ələ bil ki, cıvı da işləyir. Bir yaxı uşaq var, yələr orada qaçanda. Yapamam qədərinə, biz belalı və cəmanda. Günündə bir dənə Yapon gəlir, günündə. Yaponlardır. Bir dəfə mənə şey vermişdilər, şey, şua. Şua deyirəm, sən şey verirlər, Yapon idi, apardım ula pirə, mənə belə şey verdilər, işıqla ruçka, sən demə burada şua varmış. Adam əllə götürəndə, adam əllə əsirdi. Nə danışsın? Dedik ki, sonra dedilər ki, şey vardı, kamera açıb göstərlərə, nəsəl, yenini basıb saxladı, bir dənə şua var idi. Nə demərsən? Xəstəlik var, deyilər, etdin canım. Qoyda, rus ilə, qəşəyində öyrənirdim də, oxuyurum. Dayım qoymuşdu, ayda da verir də, hələ bələt də, qarı bacarıldı, uyguladı. Öyrəndim. Gördüm ki, müəllim çağırdım, deyir ki, müəllim yoxdur, atası gələ gəlib. Bir gün anası gələb, bir gün qardaş gələb, bir gün toya daim dedi ki, daima deyir ki, gəl daima, aylığımı ver. Deyir ki, kesmişsən, aylığımı verim. Çox işlərlər, bir də öyrənmişdim də. Yaxşı. Sonra daim maraqlandı, təşkimdə. Çaydan keçəndə var ya o çaydan, dişdi əlimlə sırşıb. Damımın da heç kimi demədim. Keçən il deyə qoyunları aparırdım, öz qoyunlarımızı mən. Tam çəkəndə ortağa basırsan da, ha? Bu kamera düz ya. Var. Ha, indi kamera.
Gel, kalça sağa çekelim. Öğrendin mi? Я делал фотографию, сейчас буду ее снимать. Да.